Martın 1-də Bakı Apellyasiya Məhkəməsində Emin 444 ləqəbi ilə tanınan Emin Səfərovun qətli ilə bağlı növbəti məhkəmə iclası keçirilib və ilk dəfə jurnalistlərin məhkəmə iclasında iştirak etməsinə imkan verilib. Məhkəmə iclasında hakim Habil Məmmədov Emin Səfərovun qətlində təqsirləndirilən Zahar Yusifova və onun hüquqlarını müdafiə edən vəkil Ceyhun Yusifova prosesin gedişinə mane olduqları üçün xəbərdarlıq edib. Məhkəmə iclasından sonra Emin Səfərovun anası Məlahat Səfərova və onun hüquqlarını müdafiə edən hüquqşünas Mübariz Məsimoğlu jurnalistlərə açıqlama verib. Bilirəm ki, məhkəmə prosesi çox gərgin şəkildə keçir. Təhsillənmək şəxs və azadlığa bıraxılan şəxs məhkəmənin gedişatına müxtəlif yollarla manikrit törətməyə çalışır və vəkilləri də buna əsaslı şəkildə kömək edir. Məhkəmənin açılışı ilə bağlı İlkin müəllim prokuror çox geniş şəkildə baş vermiş hadisəni çatdırdı. Yəni, tələb nədən ibarətdir, bu məsələ ortaya qoyuldu, iddiamın əsas mahiyyəti ortaya qoyuldu. Təkcə vurulan bıçaqların siyasını oxumaqdan ötəri 10-12 dəqiqə insan bilirəm ki, vaxt sərf elər ki, bunu oxundu. Bir başqa tərəfdən bir məsələ, daha gözəl bir şeydir ki, biz iki vəsadət verilmişdik. Vəsadətlərin biri elə jurnalistlərin içəridə təmin edilməsi məsələsi idi ki, bu da təmin olundu. Yəni, hesab edirəm ki, bu çox yaxşı bir haldır. Məhkəmə kollegiyası verilmiş vəsadəti təmin elədi və siz də məhkəmə dalında onu müşahidə elədiniz, özünüz iştirak elədiniz. Həm də məhkəmə audio-video çəkilişlə aparılır. Mən hesab edirəm ki, bu da çox yaxşı bir haldır. Bu da onu göstərir ki, həqiqətən də həqiqi məhkəmə gedir. Mən keçən səfərdə dedim, hər iki tərəf üçün bərabər şəkildə şəraitlər yaradılır. Məhkəmənin aparılması ilə bağlı məhkəmə kollegiyası qərar qəbul etmişdi ki, məhkəmə istintaqı təqsirləndirilən şəxslərin ifadəsi ilə başlansın, bu istiqamətdə getsin. Təqsirləndirilən şəxslər həm özləri, daha doğrusu vəkilləri tərəfindən bu məsələ irəli sürüldü ki, onlar indi ifadə verməyə hazırdır. İfadə verməyə, ümumiyyətlə ifadə vermirlər, ifadə bütün sübut növləri danışıldıqdan sonra onlar sonra ifadə verəcəklər. Amma cinayət prosesi məcəlləsində prokuror da bunu qeyd elədi, məhkəmə hakim də bunu qeyd elədi. Çünki məhkəmənin aparılmasının təyin edən məhkəmə kollegiyasıdır. Məhkəmə kollegiyasının qəbul etdiyi qərar mən hesab edirəm ki, ağrı qərardır. Bu ağrı qərarı dəyişdirməyə vəkillərin heç bir ixtiyarı yoxdur və buna təzyiq eləməyə də ixtiyarı yoxdur. Əgər həqiqətən məhkəmə bu qərarı qəbul edibsə, hansısa bir səhv varsa, ondan yuxarı ali anistesiya belədir ki, konstitusiya və kasasiya qaydasına şikayət verərkən məhkəmənin pozulma hallarını qeyd edə bilərlər. Amma bunlar mən hesab edirəm ki, əsaslı şəkildə dirənirlər. Məhkəmə kollegiyasına qarşı belə direniş göstərirlər. Ümumi şəkildə heç bir maddənin adını çəkmədən cinayət prosesi məcəlləsində özlərindən təzə hallar keçirib o şəkildə aparmasını ortaya qoymaq istəyirlər. Amma iki dəfə icazə alaraq prokuror çox gözəl şəkildə bunu ifadə elədi ki, iki hal var. Ya deməli ki, mən ümumiyyətlə ifadə verməyəcəyəm, ya da deməli ki, mənə vaxt verin. Sonra mən uzun məsləhətlərdən sonra bunlar bu qənaətə gəldilər ki, vaxt versinlər, gələn məhkəmə prosesində bunlar ifadə versinlər. İfadə verməkdən bunlar niyə qaçırlar, nə üçün qaçırlar mən bilmirəm. Yəni onların ortaya qoyduğu məsələlər bundan ibarətdir ki, sübutlar araşdırılsın, sonra biz ifadə verək. Sübutların araşdırılması hesab edirəm ki, bunların verdiyi ifadədən başlayacaq. Görək, bunlar əvvəl nə ifadə veriblər, indi nə ifadə veriblər, həmin ifadələrə uyğun olaraq dindirilmiş şahidlər hansı ifadələr verəcəklər. Bunlar qabaqçıdan istəyirlər ki, bütün materialları əllərinə toplasınlar, bütün materialların ovucuna toplayıb bunun istiqamətində iş aparsınlar. Mübariz və məhkəmədə bizdə iştirak elədi. Yəni, təqsirləndirilən şəxslərin ilkin ifadə verməsi çox yaxşı bir şeydir. Yəni, qarşı tərəf icazə vermirdi, amma hakim təmin elədi. Bir də hakim Zahar Usubov və onun vəkilinə xəbərdarlıq elədi. Mən, söhbət bundan gedir ki, hakim çox ədalətli hakimdir. Kollegi ümumiyyətlə ədalətli hakimdir. Hər iki tərəfin dediklərini nəzərə alır. Hər iki tərəf vaxt təyin edərkən onlara əsaslı şəkildə vaxt verir. Onların hansı məhkəmələrdə iştirak etməyə nəzərə alır. Onlarla birlikdə məsləhət eləyərək günü çox gözəl şəkildə təyin edirlər. Amma vəkilin çıxış eləməsi, özdə bu Yusubovun vəkili olduğu halda o bir zadın müttəhəmin də belə deyək ki, çıxışını müdafiə eləməyə çalışır. Yəni burdan görünür ki, sən birinin vəkilisənsə, Zahar Yusubovun hüquqlarını müdafiə edirsənsə, ancaq o mərhələdə sən bu məsələlərə müdaxilə edə bilərsən. Amma sən o Zahar Yusubovu qoyub Həsəni də müdafiə eləməyə çalışırsan, Həsənin öz vəkili var artıq. Mən hesab edirəm ki, bunların vəkili, Həsənin vəkili ilə bunların vəkili əlbirdilər. Niyə əlbirdilər? Nə maraqları var? Avqatda nə birləşdirir bunları ki, bunlar eyni taktika ilə hərəkət edirlər? Çünki əslində bunlar ayrı-ayrı adamlardır. Biri cinayət törətmiş adamdır, hazırda yatır. O biri də cinayət törətmiş adamdır, hələlik yatmır, amma hesab edirəm ki, cinayət prosesində bu öz həllini tapacaq. Yəni bu istiqamətdə
buna mən yaxşı mənada cığallıq deyərdim. Amma kobud şəkildə pozurlar. Qanun verici sözlərini pozurlar. Çünki məhkəmənin aparılması yenə də deyirəm ki, məhkəmə kollegiyasının verdiyi qərarlardan asılı. Məhkəmə səhv qərar da versə belə, həmin anda ona etiraz eləməyə, ona tutaq ki, saxlamağa heç kimin orada iddia ola bilməz. Məhkəmənin verdiyi qərarı ancaq özündən yuxarı məhkəmə orqanı ya ləğv eləyə bilər, ya ona münasibət bildirir. Sən münasibət bildirə bilərsən, fikir verə bilərsən, amma məhkəmənin qərarına qarşı qəbul etdiyini vəsadətləri təmin edib edilməməsinə qarşı bizim də bir vəsadətimizi təmin eləməli sonrakı mərhələyə saladır. Bu, bunun hüququdur, məhkəmənin hüququdur. Bu, nə eləyə bilər? Mübariz müəllim, məhkəmə zalında təqsirləndirilən şəxs Zahir Yusufov qeyd etdi ki, o bəraət alıb günahsızdır. Siz bir hüquqşünas kimi, Məlahət Səfərovanın hüquqlarını müdafiə edən şəxs kimi onun təqsirli olduğunu təsdiq edəcək materialları toplayıbsınızmı? Yəni onu sübut edə biləcəksiniz? Mən sizə bir şey deyim. Məhkəmənin qəbul etdiyi qərar hüquq qüvvəyə minməyir. Hələ o bəraət almış şəxs deyil. Bəraəti o vaxt alacaq ki, məhkəmənin, Ağır Cinayətlər Məhkəməsinin qəbul etdiyi qərar hüquq qüvvəyə minsin. Hüquq qüvvəyə minməyib ondan apellyasiya şikayəti verilir. Yəni bu ortada duran bir şeydir. Hüquq qüvvəyə və protestdə protest verir. Biz də protest vermişik. Hüquq qüvvəyə minməyən bir iş barədə mən günahsızam demək hesab edirəm ki, absurddur. Yəni o ancaq ali məhkəmədə bu məsələ qanunu qüvvəyə mindikdən sonra apellyasiya mərhələsində artıq o qanunu qüvvəyə minəcək. Yəni cinayət prosesi məcəlləsinə görə apellyasiya. Əslində Zahir başa düşməyirlər, özü tip psixoloji gəlir. Psixoloji gəlir. O söhbət bundan gedir ki, bu istiqamətdə hesab edirəm ki, iş materiallarını kəsək kifayət qədər sübut növləri var ki, artıq onun həqiqətən də iştirak eləməsi o prosesdə öz səhsizliyi tapıb. Mən əvvəlki çıxışlarımda da bunu demişəm. Həm də belə deyək ki, bugün adını təsadüfi demədik ki, 14 dəqiqə ərzində Emin Səfərova deyən bıçaqların təhcə siyasını oxuyub çatdıra bilmirdi. Hansı nahiyyələrə vurur. Bəli, bir adamın bu qədər bıçaq vurması mümkün deyil. Hesab edirəm ki, onlar çəkilişin aparılmamasını, o şeylərin ümumi cəmiyyətə çatdırılmasının əleyhinə gedirlər. Niyə əleyhinə gedirlər? Əgər həqiqətən soğan yeməmizdən iki niyə yönəşir? Qoy çəkiliş aparılsın, baxsın da, bir cəmaat da baxsın, dəyər versin ki, düz danışırsan ya düz danışmırsan. Biz səhv deyirik ya düz deyirik. Bu məsələlər bilinməlidir. Olsa cəmiyyətdə bu rezonans dolmuş bir məsələdir. Tək bu yox. Ümumiyyətlə, bəşəriyyətdə mən deyirəm ki, bir dad gedir, təmizlənmə gedir. Qanunların oturuşması gedir. Dünya səviyyəsində qanunların oturuşması gedir. Bax, beynəlxalq hüquq normalarını pozan adamlara qarşı mən hesab edirəm ki, ciddi şəkildə dünya birliyi üstünə gedir. Hesab edirəm, Azərbaycanda da bu qanunların aliyinə riayət edən hakimlərimiz var. Bu, bəxtimizdən bizim bəxtimizə belə bir kollegiya düşür və bu kollegiya işi çox vicdanla aparır. Mən yenə deyirəm, hər iki tərəfə qarşı vicdanla aparılan işdir. Olacaq. Əgər sübut eləyə bilməsək, məhkəmənin verdiyi qərar qanuni eləməsə şikayət eləyəcək. Yox, qanuni eləsə şikayəti qarşı tərəf eləyəcək. Yəni bu da hüququn zadı, verdiyi tələbdir. Biz hüququn verdiyi tələbdən bir addım da kənara çıxmırıq. Məsələn, audio video çəkişlər məhkəmə özü aparacaq. Bəli, audio video çəkişləri məhkəmə göndərir. Yox, jurnalistə icazə vermir. Mən isə bilirəm ki, bu da məhkəmənin verdiyi qərarla bir hörmətlə yanaşmalıyıq. Nə üçün vermir o məsələ var, çünki məhkəmə bu qənaətə gəlir. Biz ondan narazı olsaq yenə deyirəm ki, gələcəkdə onun verdiyi bu qərarda fikrimizi bildirə bilərik. Onun ikinci mərhələdə əgər məhkəmə kollegiyası bu qərarı qəbul edirsə, biz ona hörmətlə yanaşmalıyıq. Başqa yol yoxdur, çünki hesab edirəm aparılan işlərin araşdırılması çox diqqətlə araşdırılır. Heç bir şey qoymur, yəni hər şeyi araşdırmaq istəyir. Burada araşdırmadan qeyri bir söhbət getmir. Ona görə nə o tərəf, nə bu tərəf əndişəyə düşməməlidir. Mən hesab edirəm ki, ədalətli bir qərar qəbul edilir. Mübariz müəllim, qeyd etdiyiniz kimi bu çox qalmaqallı bir cinayət işidir. İzləyicilər üçün də maraqlıdır ki, növbəti məhkəmə iclası nə vaxt olacaq? Məhkəmə iclası ayın 15-nə təyin edildi. Günorta saat 2 tamamə təyin edildi. Yəni günorta üstü. Birinci, əslində, günün birinci yarısına təyin eləmək üçün çox fikirləşdilər. Amma yenə də qarşı tərəfin vəkillərinin vaxtı olmaması ücbatından günün ikinci yarısına təyin elədilər. Saat 2 tamamda olacaq məhkəmə prosesi. Yəni məhkəmə iclası davam edir. Əlaqəm, siz necəsiniz? Mən onu bunu bilmirəm. Zahir bütün hamısına əl atdı, oyunların heç birinə əl atdı. İndi də gücü verib öz vəkilinə. Vəkil özü bu dəqiqə elə-elir, qoymur, hakim özü prosesə apara. O arxayın idi İlham Mahmudova. İlham Mahmudovun yanında nə meymunluq eləyirdi? Zahir özü də. Xəbərdarlıq olundu vəkilə. Bəli, bəli, xəbərdarlıq olundu. Ancaq ki, özünə qoyulmur. Ona görə ki, o özü də zahir tipli adamdır. Vəkildir, mən sizə deyim, vəkilin... Vəkil də olsa prosesi bütün pozur. Prosesi bütün pozur. Pozmamalıdır, getməlidir. Prosesi bütün pozur. O taktikasını belə qurur. Mən onu da belə işdir, bu ən ağır işdir. Bilir, ən qədərcəsində ölümü olub bu.
Sen bu boyda prosesin her dakika elin belli elin. Vəkil böyle biraz aburlu olan, hörmətli olan. Hele zavrun vəkili zavr olacaq. Qatilin vəkili özü kimi qatil olacaq. Heç də deyə bilmərəm bu ananın mən geldiği deyirəm, mən, geldiği çalışır o boyda Ali Canab hakimi heç her dakika böyle. Elə bilir İlham Mahmudov de bu dona. Qışqıracam, hakim salacam. İlham Mahmudov da deyəcək ki proses qutardı. Sonra daxılda götürəcək, bəraat verəcək. Mənim günüm orada belə qarar eləyirdilər. Günüm orada mənim belə qarar eləyirdi oğlum. Elə bilir dadanmışlar Ağır Cinayətlər Məhkəməsinə, sədrinə. 1,5 milyon alıb qoymuşdu, cibinə zavr etmişdi. Necə məni 10 gündür dirənib. Küllü miqdarda mənə pul təklif eləyir ki, ərzəsini geri götürsün. Adlarını da deyirəm bir-bir. Bu yaxınlardan bələ? Bəli, bu yaxında. Gələn səhətdə həmin adamın adlarını da deyəcəm kimlərlə məni şeyli, yalvarır, evimə adam yollatdırır. Dadanmışsa ağırlar cinayətləri, abi İlham Mahmudova, ağırların sədrinə. İstəyirdim onun vəkili orada necə təlxəli eləyirdi, burada deyilə təlxəli, ancaq alınmır. Hakim icazə vermir. Hakim özü də görür ki, mən də tələb eləyirəm. Orada özümü qoydum, səhvi gününə dinlədim. Ancaq burada hər gün bağırıram. Balamın qatili çölde gəzməli, dur! Gəzməyəcək də! Bunu bütün dünya bilsin! Gəzməyəcək mənim balamın qatili çölde! Onun hər dəqiqəsi qorxuludur! Hədəliyir hər gün məni! Özüm qoymuşsun, məhkəmədə də səhvi günə, mənim psixologiyam pozulub. Heç restoranlarda psixologiyam pozulmur. Bazarların mal alanda, geyinəndə psixologiyam pozulmur. Başqa yerdə psixologiyam pozulmur. Restorana kemiyə gedəndə psixologiyam pozulmur. Məhkəməyə çatırsan, gedirsən, deyirsən, psixologiyam pozulub, kağız alıb gətirib verəcəm. Hansı psixologiyadan deyirsən, bəli, həkimlərə nə var? Alasa 50 min, 30 min sənə kağız verəcəklər. Sözüm bura qədər, haqqımı tələb eləyirəm. Balamın qanı yerdə qalmayacaq, o zahar olacaq məndə məlahət. Sağ olun, məlahət. Sağ olun.